Bugün Prezident İlham Əliyev 28 may metro stansiyasının qarşısında paytaxt sakinləri ilə görüşüb. Onların şikayətlərini dinləyib. İlk azın Qafqazın polis istinadən məlumatına görə bu zaman Bakı sakini olan Məmmədova Səmayə İbrahim qızı dövlət başçısına yaxınlaşaraq banka olan borcunu silinməsini xahiş edib. Yaşlı qadın prezidentə qəzaya düşdüyü üçün krediti ödəməkdə çətinlik çəkdiyini bildirib. Dövlət başçısı dərhal qadının probleminin həlli üçün müvafiq göstərişlər verib.